Qiyabi olaraq çıxarılan həbs hökmü noyabrın 10-da Ulduz Qasimi Urmiya İnqilab Məhkəməsinin 1-ci şöbəsinə müraciət etdiyi zaman şifahi olaraq açıqlanıb. Məhkəmə hakim Səbirəli Çabok tərəfindən çıxarılan qərarı yazılı şəkildə elan etməkdən imtina edib. Fəal Fərzad Əsədburun anım mərasimində iştirak edib çıxış etdiyinə görə sistemin əleyhinə təbliğat aparmaq və ölkənin təhlükəsizliyini pozmaq məqsədi ilə toplaşma və sözləşmədə ittiham olunub.